Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə tam yaşayışlı Kupçalı, məktəbin demək olar ki, tam yaxınlığında yerləşən çox gözəl, yüksək keyfiyyətlə inşa olunan əla təmirli belə bir gözəl həyət evini sizə təqdim edirəm. Yerdən kürsülüdür, hündür zirzəmisi var, kürsü hissəsi aqlaydaş ilə üzlənib, evin fasadı kabantik daşdır. Rahat şəkildə həyətə bir neçə avtomobil daxil ola bilir, qazı suyu, işığı, kanalizasiyası daimi olan hündür bir ərazidə yerləşir. Marşrut dayanacağından cəmi 100-150 metr məsafədə çox gözəl, yaşayışlı, əla bir ərazidə yerləşir. Evin özü də yüksək keyfiyyətlə tikilib, bugünkü gündə yaşayış üçün evdə hər bir şərait var, hazır vəziyyətdədir. Dəyərli izləyicilərimiz, evə daxil olduqda otaq bölgüsü xol vasitəsilədir. Pirəkanların alt hissəsində şkaf üçün yer nəzərdə tutulub. Deməli, burada yerləşir evin mətbəxi. Çox gözəl, geniş bir mətbəxi var. Döşəməsi istipoldu. Dəyərli izləyicilərimiz, deməli, bu hissədə bizdə belə bir qonaq otağı. Sənədimiz Kupçadır, dəyərli izləyicilər. Masazır qəsəbəsində 6 nömrəli məktəbin demək olar ki, tam yaxınlığında marşrut xəttinə çox yaxın, hündür, gözəl bir ərazidə yerləşir. Və burada yerləşir evin sanuzeli. Belə bir sanuzeli var, tam təchizatdır. Və dəyərli izləyicilərimiz, ikinci mərtəbdə yerləşən yataq otaqları, birinci yataq otağı. İkinci yataq otağı. Sanuzel. Və sonuncu yataq otağı. Qiymət 119 min manatla satışa çıxarılıb. Sənədlərimiz Kupçadır. Və burada da yerləşir eyvan. Eyvanı da çox geniş, çox gözəl bir ərazidə yerləşir. Buyurub zəng edib maraqlana bilərsiniz.